Aziz Şuşa, sen azatsan. Aziz Şuşa, biz kaydımışız. Aziz Şuşa, biz seni dirçeldeceğiz. Azərbaycan prezidentinin Şuşaya yolu bax belə başladı. Şuşasız bizim işimiz yarımçıq olar, deyən Ali Baş Komandan İlham Əliyev miqyasından asılı olmayaraq çıxış etdiyi bütün tədbirlərdə nitkinin başlanğıcını da, sonluğunu da Qarabağla bağlayırdı. 30 ilə yaxın müddətdə işğalda qalan o əraziləri düşmən tapdağından azad etmək üçün qarşısına hədəflər qoydu. Güc nümayiş etdirdi və hərəkətə keçdi. Bu hədəflər onu Qarabağa, Şuşaya aparan yol oldu. Sentyabrın 27-sində başlayan vətən müharibəsi noyabr 10'unda ordumuzun gücü, Ali Baş Komandanın yürüttüğü siyaset nəticəsində Azərbaycanın parlaq qələbəsiylə başa çatdı. Qələbədən sonra prezidentin Qarabağ səfərləri intensiv hal aldı. Beləliklə İlham Əliyev qalib sərkərdə kimi Şuşaya ikinci səfərini reallaşdırdı. Dövlət başçısı bildirdi ki, Şuşada ermənilərin dağıdaraq yerlə yeksan etdiyi Vaqifin məqbərəsi Heydər Əliyev fondunun vəsaiti hesabına yenidən bərpa olunacaq. Artıq işlərə start verilib. Prezident işğaldan əvvəl 1982-ci ildə kompleksin açılışında ümummilli lider Heydər Əliyevin bilavasitə iştirak etdiyi fotoları da nümayiş etdirib. Həmin tədbirdə Azərbaycanın xalq şairi Nərman Həsənzadə də iştirak edib. Allah rəhmət eləsin, onu öndər bir-bir söz verirdi bizə. Demək olar ki, Azərbaycanın bütün mədəni, ən yaxşı mədəniyyət işçiləri, əksəriyyəti hamısı orada iştirak edirdi. Vaqif abidəsi çox böyük Azərbaycanda elə abidə qoyulmamışdı heç vaxt. Poeziyamıza elə bir heykəl qoyulmuşdu. Vaqif poeziyasına heykəl qoyulmuşdu. Bu poeziya bugün yaşayır. Cənab Prezidentimiz bildiyiniz kimi Vaqif poeziya günlərini bərpa elədi, Vaqif poeziya günləri davam eləsin. Ancaq bundan əvvəl onu deyim ki, mənim yadımdadır, 1982-ci ildə cənab prezident orada idi, amma onda 21 yaşı var idi. Memarı Albert Mustafayev olan Vaqifin büstü də yenidən bərpa olunacaq. Qarabağ xanlığının banisi Pənahəli xanın sarayının qalıqları ilə tanış olan prezident tarixi sarayın vəziyyətinə də diqqət çəkdi. Şuşanı quran, Şuşanı salan Pənahəli xan özü üçün burada saray tikdirib. İndi görün, ermənilər nə günə salıblar bu sarayı. Tarixi abidə idi. Mənfur düşmən gəlib, bizim torpağımızı zəbt edib, insanları qovub, tarixi abidələrimizi dağıdıb, söküb, vandallıq edib, barbarlıq edib. Bütün beynəlxalq təşkilatlar bax gəlsinlər, görsünlər bunu. Beləliklə İlham Əliyev həm xalqının Qarabağ arzularını reallaşdıran sərkərdə kimi, həm də atasının vəsiyyətini yerinə yetirən övlad kimi tarix yazdı. Ulu öndər Heydər Əliyevin qəbrini ziyarət etdi. Onun ruhu qarşısında baş əydi. Ürəyimdə dedim ki, xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi.